Salam, xoş gördük hörmətli tamaşaçılar. Yeni TV-də daha bir canlı yayımla qarşınızdayıq. Əslində bu canlı yayımımızı 30 illik bir qəzetə həsr etmişik. O qəzet ki, yaşı müstəqilliyimizin yaşı ilə demək olar ki, eyni səviyyədədir. Bugün Səs qəzetinin 30 illik yubileyidir və elə bu münasibətlə qəzetin baş redaktoru Bəhruz Quliyevi studiyamıza dəvət etmişik. Bəzman, xoş gördük, necəsiniz? Xoş gördük. Xoş gördük. Əvvəlcə mən sizə yubileyiniz münasibətini təbrik edirəm. Əslində özüm də təbrik edə bilərəm, çünki Səs qəzetinin 30 illik tarixinin 3 ili də mənim deyək ki, işlədiyim dövrə təsadüf edir və bu baxımdan özüm də bir növ bir tarixi qəzetin bir parçası olmaqla bağlı qürur hiss keçirdim. Və ilk olaraq Səs qəzetinin yaranmasından mən söhbət açmağınızı istəyirəm. Səs qəzeti necə yarandı? Ümumiyyətlə biz adətən Səs qəzetlə danışanda adətən belə deyək, qəzetlərimizin bir media sahəsində bir tarixindən bəhs olunsa, Səs qəzetinin həm də Azərbaycan ictimai-siyasi həyatında oynadığı roldan da söhbət gedir. Burada ulu öndərlə bağlı məsələlər xüsusilə vurğulanmalıdır, mən belə düşünürəm. Ümumiyyətlə, Səs qəzetinin yaranmasından və fəaliyyətinin ilk illərindən söhbət açmanızı xahiş edərdim. Dəvətinizə görə çox sağ olun. Həqiqətən də bayaqları qeyd elədiniz ki, siz də Səsin əməkdaşı olaraq hardasa 3 il bizlə bir yerdə çalışmışsınız. Və ümumiyyətlə qeyd eləmək istəyirəm ki, elə buradan başlayaq. Qeyd eləmək istəyirəm ki, Səs eyni zamanda böyük bir məktəb olub və elə bir televiziya, elə bir qəzet, deyərdim ki, elə bir agentlik yoxdur ki, elə bir mətbuat qurumu yoxdur ki, mətbuat redaksiyası yoxdur ki, orada Səsin bir dəst xəddi olmasın, ona görə dövlətçiliyə xidmət edənlər, sağlam ideyaya, ideolojiyaya xidmət edənlər məhz Səs qəzetində hansısa formada deyim ki, ya oradan keçiblər, ya da Səsin hansısa bir dəsti xəddindən qidalanıblar, belə deyək. Ona görə də elə sizin də bayramınızdır. Mən bütün Səsin ətrafında olan, Səsi sevən, Səs media qrupunu bugün artıq sevən və onu izləyən bütün tamaşaçıları, izləyiciləri mən ürəkdən təbrik edirəm. Bu, hər kəsin, belə deyək, yubileyidir, hesabatıdır. Səsin tarixinə gəldikdə isə mən qeyd edeyim ki, bayaqları siz çox gözəl dediniz ki, Səsin tarixi bir qəzetdir və bunu biz yox, bunu Ulu Öndər artıq tarixə salıb və bilirsiniz ki, bir neçə dəfə Yeni Zaman Partiyasının yubileylərində, ad günlərində Səs qəzeti haqqında çox gözəl fikirlər səsləndirib Ulu Öndər o dövrdə və bu fikirləri ilə Səsin tarixini, belə deyək, Ulu Öndər yazıb və Səsi tarixə yazıb. Və Səs qəzetinin missiyasını Ulu Öndər çox gözəl belə deyək, izah eləmişdi. Öz çıxışlarında hər ikisində, həm yapın 10 illik yubileyində eləyib, həm 2 illik ad günündə eləyibdir. Qurultayda Səs qəzeti haqqında çox yaxşı fikirlər səsləndirib birinci qurultayda. Demək istəyirəm, yəni burada artıq həm Səsin taranma, yaranma zərurətindən, həm Səsin o dövr üçün vacib misiyanı yerinə yetirməsindən və eyni zamanda Səsin perspektivdə görəcəyi işlərdən artıq tezislər olanlar o çıxışlarında vermişdi. Məhz ona görə də Səs bütün fəaliyyəti dövründə bax, bu tezisləri nəzərə alıb. Qeyd edeyim ki, 90-cı illərin əvvəllərində, noyabr ayında bilirsiniz, yəqin bu tarixi indi, siz ona görə bilirsiniz ki, siz məhz birbaşa bizim kollektivin üzvüsünüz bugün də. Demək istəyirəm, yəni 90-cı illər noyabrında qeydiyyatdan keçib və 91-ci il, yəni Azərbaycan dövlət müstəqilliyinə qovuşmamışdan öncə, yanvarın 11-indən fəaliyyətə başlayıb, işıq üzü görüb. Və o dövrdə fəaliyyətə başlayıb ki, o dövrdə sözün əsl mənasında obyektiv sözə, insanların mariflənməsinə, insanların bir araya gəlməsinə, insanların müstəqillik uğrunda birləşməsinə ehtiyac olan bir dövrdə meydana gəlib. Səs qəzetini adətən İskra qəzeti ilə müqayisə edirlər, bəzən ekspertlər, bəzən mətbuat insanları.
və səsi yaxşı tanıyanlar və İskranı, o dövrün o inqilabçı qəzetini yaxşı tanıyanları tanıyanlar bu qəzetləri bir-biri ilə müqayisə edirlər. Ona görə ki, səs də o dövr üçün həqiqətən də bütün deyək ki, müstəqil düşüncəli insanları Azərbaycanın dövlətçilik fikrinin tərənnümünü və müstəqil Azərbaycanın deyək ki, inkişafını görmək istəyən insanları, ziyalıları bir yerə yığdı. Və xalqın sevimli qəzetinə çevrildi. Siz fikir verin ki, o dövr üçün 30.000, 35.000 tirajla qəzetlər mənim yadıma gəlir, əl-əl paylanırdı və yenə də çatmırdı. Əlavə olaraq, hələ mən sizə deyim ki, o dövrdə nəşriyyatda nüsxələri çap olunurdu, biz onu bilmirdik. Açıq deyim ki, o dövrdə belə bir nəşriyyatda variantlar var idi. Yəni, indi-indi açılır üzü. Bəlkə də bilənlər yaxşı bilirlər bunu. Deməli, hansı qəzet ki satılırdı, əl-əl satılırdı və bu, deyək ki, ümumiyyətlə, yerə düşmürdü səs qəzeti. Yəni, açıq fikri demək, insanların fikrini çatdırmaq, biri-biri ilə hətta birləşdirmək. O dövr üçün, məsələn, 90-cı illərin əvvəllərindən və 91-ci artıq Ulu Öndər Naxçıvanda idi. Məsələn, Naxçıvandan Ulu Öndərin fikirlərini Azərbaycan xalqına çatdırmaq, xalqın sevgisini Heydər Əliyevə çatdırmaq. Yəni, bu çətin bir proses idi. Ona görə ki, kim bu barədə yazırdısa, o dövrdə onlar təhdidə məruz qalırdı, onlar təqibə məruz qalırdı. Elə səs qeydiyyətinin redaksiyasına dəfələrlə hücumlar olub, silahlı hücumlar olub, yəni orada hətta yaralananlar olub. Demək istəyirəm, yəni, o cəngavərli idi, o təkcə mətbuatda işləyən qəzetçi işi deyildi, jurnalist işi deyildi. Orada bir inqilabçılıq ruhu da olmalı idi, belə deyək. Əminliklə onda bu fikri səsləndirə bilərik. Səs qəzetdir, digər qəzetlərdir, yəni digər qəzetlərin də xəttinə dəyməsin, yəni bu sözümüz bəlkə də. Yəni qəzetlərimizin əksəriyyəti media tariximizdə qalacaq, amma səs qəzeti həm də Azərbaycan dövlətinin müstəqillik tarixində yazılıb artıq. Bəli, bəli. Yəni bunları deməkdə məqsədim odur ki, bunun fərqli cəhətləri oydu ki, müstəqillik uğrunda gedən mübarizənin, yəni SSR-nin siz fikir verin, SSR kimi möhtəşəm bir dövlətin çökməsində, yəni o indi deyək ki, səsin rolunu mən demirəm ki, birbaşa səsin fəaliyyəti olubdur. Bu biraz açıq bəyanat olar. Amma Azərbaycan cəmiyyətinin düşüncəsində, Azərbaycan cəmiyyətinin fikrində müstəqil ruhu oyatmaq, müstəqil fikirli insanları, deməli, onların arzusunu bir araya gətirmək və eyni zamanda o dövrdə bilirsiniz, lidersizlik dövrü idi. Və o dövrdə liderə, yəni milli azadlıq hərəkatında lidersizlik başalıb gedirdi və 90-cı illərin 20 yanvar hadisələrindən sonra artıq, belə deyək, Ulu Öndərin uzun illər xidmət elədiyi SSR kimi dövlətin, deyək ki, partiya biletindən imtina eləmək, partiya üzvlüyündən imtina eləmək asan bir şey deyildi. Artıq lider özünü göstərdi və xalq liderin görürdü, amma liderə yaxınlaşmaq asan deyildi. Yəni, o dövrdə səsin missiyası ondan ibarət oldu ki, bu liderinə, xalqın sevgisini çatdırdı bir-birinə. Nəsə, bu mövzu çox uzun mövzudur, açıq deyim, saatlarla bu mövzuda danışmaq olar və elə mən bu kontekstdə, bu fikirə də qayıtmaq istəyirəm ki, məhz o dövrdə xalqın ziyalılarının, 91 nəfər ziyalının müraciətini Ulu Öndərə səs qəzeti çatdırdı. Bilirsiniz, 92-ci il 16 oktyabrda səs qəzetində çıxdı və Ulu Öndərə müraciət olundu ki, yalnız Azərbaycan xalqını və dövlətini siz xilas edə bilərsiniz. Və Ulu Öndər səs qəzetində cavab məktubu, yəni xalqa müraciət elədi, cavab xarakterli oldu bu. Amma bu cavabda bir konsepsiya var idi. Cavabın özün, mən bu yaxınlarda götürüb bir açıq deyim, bu tarixi səhifələrimizə baxırdım. Retro deyək ki, nömrələrə özüm üçün belə baxırdım. Görürəm ki, Ulu Öndərin cavabı
konkret olarak o dövr için bir konsepsiyadır. Yani hemen o beş bendi götürsen, istənilən bir lider, yani o dövr için eğer hakikaten de lider var idisə, xalqın taleyini fikirləşən varsa, dövlətin taleyini fikirləşən varsa, o konsepsiyanı karşıya koyup sadece onları tətbiq eləmək lazım idi hayatta. Ama belə bir lider yok idi. Ona göre yeniden Ulandərə üst tutuldu ve o da səs qəzeti vasitəsindən yeniden müraciət olundu ve yeni ictimaiyyat artık deyək ki, həmrəy olub Ulandərə dəvət elədilər və Ulandər hakimiyyətə gəldi 15 iyundan sonra. Yəni müstəqilliyimiz belə deyək gücləndi, müstəqilliyimiz əbədiləşdi. Sözüm nə, əgər o dövr üçün yəni belə bir missiyanı yerinə yetirdi səs qəzeti. Ona görə də səs qəzeti öz tarixi ilə fəxr edir, gurur duyur və bu gün qəzetlərdən fərqliliyi odur ki, artıq müstəqillik tarixinə yazılıb. Müstəqillikdən bir neçə ay qabaq müstəqilliyin müjdəçisi olub, ilk qaranquşlarından olub. Yəni ona görə də və cəsarətli addımlar atıb. Yəni heç kimin eləyə bilmədiyi addımlar atıb. Bax bu gün ona görə sevilir. Bu gün ona görə həm deyək ki, Ulandərin o fikirləri səs qəzetinin o tarixinə yazılıbdı. Eyni zamanda səsin gələcək perspektivlərini, inkişafını həmin tezislər özündə ehtiva edir. Yəni biz ona rəğmən, ona əsaslanaraq gələcək işlərimizi qururuq və eyni zamanda mən bir məsələni deyim ki, səs qəzeti yeganə qəzetlərdəndir ki, müstəqil qəzetlər arasında cənab prezident daima səs qəzetinə xüsusi önəm verib, xüsusi diqqət edib və 20 illik yubileyində də cənab prezidentin məktubunu xatırlatmaq istəyirəm ki, kollektivə təbrik məktubu yazdı və o məktub bizim üçün yeni bir tezis oldu. Yəni orada həm bizim fəaliyyətimiz təqdir olunurdu, göstərilirdi. Onun tərəfləri göstərilirdi ki, hansı dövrdə hansı işlər görüb səs qəzeti və perspektivdə həm də inkişaf eləmək tövsiyə olunurdu. Və biz buna əsaslanıb bugün böyük bir media qrup yaratmışıq. Siz o məsələyə bir qədər sonra toxunaq. Mən bir məsələdə mənim diqqətimi cəlb edir. Siz qeyd etdiniz ki, Ulandərin yəni həm müraciəti, həm müraciətin cavabı səs qəzeti vasitəsilə dərc olunub və bu deyək ki, müstəqilliyimizin deyək əslində elə dövlətçiliyimizin qurulmasının başlıca deyək ki nöqtələrindən biri hesab edilir. Bazası olubdur. Və belə bir fikir deyək ki sual ünvanlamaq istəyirəm. Adətən biz öz aramızda danışanda və yaxud da ki digər jurnalist dostlarımız söhbətləyəndə səs qəzetini Heydər Əliyevin Ulu Öndərin qəzeti kimi deyək ki özümüz şərh edirik deyirik. Yəni Ulu Öndərin səs qəzeti ilə bağlı xatirələrini mən sizdən soruşmaq istəyirəm. Yəni sizin yadınızda qalan, sizin yaddaşınızda olan hansı xatirələri bölüşüb səs qəzetinə? Yəni səs qəzeti Ulu Öndərin nəzərində necə canlanıb, necə tərənnüm olunub göstərilib? Mən bayaqları belə ötəci dedim. Deməli həm partiyanın 2 yaşında, həm birinci qurultayda, həm 10 illiyində ümumiyyətlə yeri düşəndə də bu iclaslarda da səs qəzeti haqqında. Ümumiyyətlə Azərbaycan Yeni Azərbaycan partiyasının mətbuat vasitələri haqqında danışanda birinci səs qəzetinin adını çəkib. Niyə? Mən bir şeyi də əsaslandırmaq istəyirəm, sonra sizin sualınızı cavab verim. Yeni Azərbaycan partiyası məhz səs qəzetinin o dövrdə bilirsiniz nə Yeni Azərbaycan qəzeti yox idi, nə digər qəzetlər yox idi. Amma partiya səs qəzetinin bazasında, yəni onların o ziyalılar ki cəmləşmişdi səs qəzetinə. Mən bir dənə də müqayisə aparmaq istəyirəm, elə bax bu kontekstdə, bax bu prizmadan belə deyək. 18-ci ildə də bütün ziyalılar qəzetlərin ətrafında cəmləşmişdilər. Siz fikir verin ki, 18-ci Cümhuriyyət qurucularının 99.9% qəzetlərdə yazılar verən, fəallıq göstərən, deyək ki, o dövrün o inqilabçıları məhz qəzetdə fəallıq göstərmişdi. Şimdi o dövrdə qəzetdə siyasətçilər bir növ elə qəzetçilər. Yəni başqa bir deyək ki, platforma yox idi ki, onlar fikirlərini çatdırsınlar. Ona görə də marifləndirmək adıyla və yaxud da ki, insanların şüurunu inkişaf elətdirmək adıyla məhz qəzetlərin ətrafında cəmləşib bu addımı atırdılar. Bax, səs qəzeti də, necə ki 18-ci ildə bir sıra qəzetlər var idi ki, onların ətrafında cəmləşmir. Ölkənin ziyalıları, baş bilənləri hamısı məhz o siyasi tipli, belə deyək, siyasi yönlü qəzetlərin ətrafında birləşmişdilər. Məhz
90-cı ildə, 91-ci ildə də bütün ziyalılar yalnız səs gecəyətinin ətrafında birləşmişlər. Ona görə də Yeni Azərbaycan Partiyasının məhz yaranma ideyası da orada formalaşıbdır və Ulu Öndərə müraciət olunubdur. Demək istəyirəm, yəni, bax, ona görə də Ulu Öndər həmişə səs gecəyətinə xüsusi önəm verirdi, xüsusi fərq qoyurdu. Məsələn, sizə bir xatirə dedisə, səmimi bir xatirəni bölüşmək istəyirəm. Bu, hamının gözü qarşısında oldu. Ulu Öndər bir dəfə şəhər gəzintisindən çıxmışdı. Sahil metrosunun yanından o dövrdə bayırda masalar qoyurdular, açıq deməli qəzetlər satırdılar. Sahil metrosunun yanından keçəndə yaxınlaşdı qəzet masasına və dedi ki, səs qəzetini görmürəm, səs qəzetanı. Bu satıcı qəzet satan aşağıdan səs qəzetini belə çıxartdı. Dedi, buradadır. Dedi ki, gətirmirsiniz səs qəzeti. Belə baxdı, dedi ki, gətiririk. Qoy bir dəqiqə altdan belə çıxartdı. Stolun altından belə deyək, masanın altından. Olanlar qəzeti götürdü, belə baxdı. Dedi ki, səs qəzeti heç vaxt masanın altında olmamalıdır. Lap qabaqda həmişə, lap öndə durmalıdır. Ona görə ki, bunun tarixi missiyası fərqlidir. Bu, Azərbaycan tarixinə yazılmış bir qəzetdir. Demək istəyirəm, yəni, dəfələrlə bu formada belə səmimi xatirələr olubdur. Həmişə də, hətta qurultayda ad da çəkdi. Bir-bir qəzet başı redaktorlarının adlarını çəkdi, Səs qəzetinin çəkdi, Yeni Azərbaycanı çəkdi, İki Sahili çəkdi, yəni partiyanın qəzetlərini. Demək istəyirəm, yəni, bax, bu cür belə xatirələr çoxdur. Ona görə də səs artıq, mən indi belə deyim ki, öz adını yazıbdır tarixə. Yəni, və eyni zamanda lazımi anda öz missiyasını yerinə yetiribdir. Və hətta radikal müxalifət qəzeti olubdur, səs qəzeti, bilirsiniz. Yeni Azərbaycan Partiyası yaranana qədər çox radikal qəzeti olub və sonra da öz ənənələrini saxlayıb. Siyasi qəzet kimin, deyim ki, mübariz qəzeti olub, cəsarətli olub, qoxmaz olub. Yəni, bunu bir insana deyiriksə, bir qəzeti də demək olar ki, onda o ruh olub həmişə. Və biz də mən 2005-ci ildən bilirsiniz, bunu məndən öncə Ağabəy Əskərov rəhbərli edib qəzetə. Mən 2005-ci ildən səs qəzetinə rəhbərli elədiyim dövrdə də bu ənənəni saxlayıb, bu səsin tarixini, bu səsin simasını, bu deyək ki, mübarizliyini saxlamaq şərti ilə inkişaf elətdirmək fikrinə düşdüm və bu fikirləri, bu Ulu Öndərin, Cənab Prezidentin bu tezisləri, fikirləri məktubda, bəzi yerlərdə səsləndirdiyi fikirlər, yəni inkişafı ilə səs qəzetinin inkişafı ilə bağlı səsləndirdiyi fikirlər mənim üçün əlimdə əsas oldu və mən bunu, yenə deyirəm, keçmişə hörmət, gələcəyə rəğbət məqsədi ilə, amalı ilə mən bunu inkişaf elətdirdim. Ona görə də bu ənənəni saxlamaq şərti ilə səsin yeni dünyanın çağırışlarına qoşulmaq məqsədi ilə yeniliklər eləməyə başladım. Bilirsiniz ki, səs elə bir qəzetdir ki, hamı buna deyir ki, radikal iqtidar yönlü qəzet. Radikal iqtidar yönlü qəzet bəzi hallarda ən sərt tənqidlər də edib. Məmur özbaşınalıq olanda, hansısa çatışmazlıqlar olanda, problemlər olanda, böyük dəyərli masalar edirdik. Yəni, bugün indi pandemiya görə bu hələlik, deyək ki, arxa plana keçib, amma indi də biz onlayn efirlə edirik, Səs TV vasitəsilə bilirsiniz. Yəni, elə hadisələri, elə məsələləri, elə problemləri müzakirə çıxardırdıq ki, hətta bəzi adamlar deyirlər ki, məsələn, səsdən biz gözləmirdik. Niyə gözləmirdik? Səs dövlətini sevən bir qəzetdirsə, dövlətin apardığı siyasəti təqdim eləyirsə, tərənnüm eləyirsə, xalqa bu ideologiyanı, dövlətçilik ideologiyasını, Yeni Azərbaycan Partiyasının ideologiyasını çatdırırsa və dövlət daxilində baş verən hər hansı bir problemi niyə deməməlidir ki? Bundan niyə qorxmalıyıq? Cənab Prezident dəfələrlə, Ulu Öndər də dəfələrlə qeyd edirdi ki, qəzetlərin işi cəmiyyətdə baş verən negativ halları da göstərməkdir. Baş verən məmur özbaşınalığını da göstərməkdir. Elə dəfələrlə Cənab Prezident çıxışlarında birbaşa məmurlu haqqında fikirlərini səsləndirib. Məhz ona görə də Səs qəzeti də və Səs media qrupuna aid olan bütün resurslar, yəni mən onlar haqqında məlumat verim ki, bilənlər bilir, indi bilməyənlər üçün də məlumat verim ki, bilirsiniz, 2008-ci ildən Səs İnformasiya Agentliyi yaratdıq. Bugün Səs İnformasiya Agentliyi 3 dildə fəaliyyət göstərir və çox geniş auditoriyası var.
qeyd edeyim ki, həm sosial şəbəkələr də fəaldır, özünün səhifələri var. Eyni zamanda təqribən 1.5 milyonluq sosial şəbəkələrdə səhifələrdə, internet, yəni Facebook səhifələrində paylaşımlar eləyir. Mən indi bir-bir adlarını demirəm ki, biraz da reklam çıxmasın. Təqribən eyni zamanda deməli Səs İnformasiya Agentliyinin həm xaricdə müəyyən büroları var, müxbirləri var, postları var. Eyni zamanda regionda demək olar ki, regionda hər istiqamətdə bizim yazarlarımız, informatorlarımız, jurnalistlərimiz var, bürolarımız var və Respublikanın hər yerində baş verən hadisələri biz görürük. Yəni cəmiyyətə çatdırırıq. Sözsüz ki, həm görülən işlər, həm qarşıda duran görüləcək işlər, həm problemlər, yəni hamısını biz çatdırırıq və eyni dərəcədə də yanaşırıq və bizim bu mövqeyimiz təqdir olunur. Yəni bizə bugünkü baxış budur ki, bilirsiniz, son dövrlərdə ümumiyyətlə baxış mətbuata da baxış dəyişib, mətbuatın özündə də cəmiyyətə baxış dəyişib. Yəni əgər səs qəzeti olaraq iqtidar yönlü qəzet kimin yalnız müxalifətlə vuruşmuşuqsa o dövrlərdə, bugün o vuruşmaq saxlamaq lazımdır. Yəni bu siyasi partiyanın qəzetidirsə, sözsüz ki, siyasi mübarizə aparmalıdır və mübarizə qoşulmalıdır. Bu aydındır. Siyasi mübarizədir. Amma eyni zamanda siz fikir verin ki, siyasi mübarizə apardığımız insanları bugün Səs TV-nin efirində və yaxud da Səs İnformasiya Agentliyində meydan verdik ki, buyur siz də fikirinizi deyin. Yəni görün, yəni məsələlərə bir növ tolerant yanaşır. Bəli, bəli, artıq fikirdə yanaşmada bir fərqlilik var. Mən məsələn mən fikirləşirdim ki, bizim indiyə qədər tənqid elədiyimiz funksionerlər, məsələn siyasi partiyaların funksionerləri, digər siyasi partiyaların funksionerləri heç vaxt Səs İnformasiya Agentliyinə, Səs qeydiyyatına və yaxud da Səs TV-yə gəlib öz fikirlərini səsləndirməzlər, qorxarlar, çəkinərlər və yaxud da ki, fikirləşərlər ki, biz onları təhrif eləyərik. Amma bugün tam cəsarətlə özləri də müraciət edirlər. Bizim uşaqlar, bizim jurnalistlər müraciət edəndə tam belə deyək, normal şəkildə qarşılayıb və polemika girmək üçün Səs TV-yə, Səs qeydiyyatına və yaxud da Səs İnformasiya Agentliyinə gəlirlər. Və orada bizim platformadan sözlərini, fikirlərini çatdıra bilirlər. Çox maraqlı yanaşmadır. Məsələn, bu özü elə müasir yanaşmadır. Açıq deyim ki, mən heç vaxt yatsaydım, yuxuma girməzdi, ağlıma da gəlməzdi ki, nə vaxtsa müxalifət, Səs qəzeti öz, belə deyək, qucağın aça müxalifət funksionerinə və deyək ki, buyur sən də fikir ödənən. Bizim fikrimiz budur, sizin fikriniz nədir? Məsələn, maraqlıdır. Amma indi belə görürəm ki, düzdən də yeni konfigurasiya, yeni baxış, yeni bu dəyişikliklər özü ilə yeniliklər də gətirib. Yeniliklərdən biri odur ki, iqtidarla müxalifət sağlam müzakirəyə qoşula bilirlər. Sağlam müzakirə apara bilirlər. Görün nə qədər böyük, məsələn, fikirdə, düşüncədə, davranışda, siyasi partiyaların fəaliyyətində nə qədər böyük dəyişikliklər olub. Artıq insanlar normal şəkildə, o dövrdə belə bir şey var idi ki, normal polemika olanda yalnız təhqir olurdu, yalnız deyək ki, dalaşma olurdu, hətta efirlərdə bilirsiniz. Amma bugün, məsələn, açıq şəkildə otururlar, müzakirələr aparırlar, hətta fikir ayrılığı olur, fikir ayrılığında deyək ki, sərt diskusiya olur, sərt mübarizə olur, amma sağlam olur. Amma bunun hər kişinin cəmiyyətə bir xeyri olur. O çatışmazlıqları deyir, bu görülən işləri deyil, hətta yenə deyirəm, fikirlər kəsişəndə belə yenə də maraqlı cəmiyyət bundan qazanır, dövlət bundan qazanır, məmur bundan qazanır. Məmura çatışmazlıqları biri deyəndə sözsüz ki, məmur onları yığışdırmağa çalışır. Necə ki, cənab prezident həmişə qeyd edir ki, məmur vətəndaşın xidmətçisi olmalıdır. Əgər nöqsanlar vardırsa bir siyasətçi, bir qəzetçi, bir jurnalist, əgər bunu aça bilirsə, mən elə gəlir ki, bu çox yaxşı haldır. Və biz ona meydan verməliyik. Ona görə də bugün məhz elə Səs Media qrupu da buna əsaslanaraq biz meydan vermişik. Buyurun, qaynar xət, məsələn, Siyanı açan kimin, Səs İnformasiya Agentliyini açan kimin son dövrlərdə biz bir qaynar xət bölməsi qoymuşuq. Açılan kimin internetdə qaynar xət gəlir gözüyü qarşısına. Yəni, nə fikrin vardır, nəyə çatdırmaq istəyirsənsə, hansısa problemin vardırsa, ora qeyd edirsən və biz
onu araşdırırıq. Əgər həqiqətən də bunun əsasları vardırsa, həqiqətə söykənirsə, bunu araşdırıb biz ya problemin həll olmasına nail oluruq və yaxud da ki, bunu heç olmasa istimailəşdiririk. Yəni, əgər gücümüz çatmırsa da istimailəşdiririk və həmin o haqqında söhbət gedən məmur bundan öz deyək ki, hesabını götürür. Demək istəyirəm, yəni bu formada yanaşma var. Bilirsiniz ki, elə məlumat üçün də bayaqdan da Səs TV haqqında danışıram, onu da qeyd edeyim ki, Səs internet televiziyası da Səs qəzetinin yeniliyidir. 2011-ci ildən artıq düz 10 illik yubileyini, yəni 11-i qeyd edirik. Bəli, yəni Səs qəzetinin 30 illik yubileyini, Səs TV-nin də 20 illik yubileyini qeyd edirik. 30 illik yubileyini, 20 illikdə Səs TV fəaliyyətə başlayıb. Yəni ilk 24 saat efiri həmin gündən başlayıb. 2011-ci il bizim 20 illik yubileyimizdə. Bu gün isə Səsin artıq 10 ildir ki, Səs TV fəaliyyət göstərir və fəaliyyəti dövründə də açığı deyim, çox sayılı abunəçisi var. 130 minə yaxın abunəçisi var və aktivdirlər. Səsi sevənlər onu izləyirlər və elə məsələn canlı yayımlarımız var ki, bilirsiniz ki, hətta bir gündən sonra, iki gündən sonra baxdıq ki, 100 mini keçib. Məsələn, elə məlumatlarımız, elə verilişlərimiz var ki, hətta 1 milyona, 2 milyona qədər də bir neçə il bundan qalıq qoymuşuq. 2 milyona, 2 milyon yarıma qədər baxış var. Yəni, istəyənlər girib baxa bilərlər, Səs TV, YouTube-dan da baxa bilərlər. Və eyni zamanda internet üzərindən 24 saat canlı efir gedir. 24 saat. Və o dövrdə bizə, məsələn, xaricdən gələn qonaqlarla, müxtəlif dövlətlərdən gələn qonaqlarla, məsələn, biz Əl Cumhuriyyə qəzeti ilə Səs qəzeti qarşılıqlı bir neçə il bundan qabaq, harca 5 il bundan qabaq müqavilə imzaladıq ki, bir-birimizə informasiyanın ötürülməsi ilə bağlı. Deməli, yəni, beynəlxalq əməkdaşlıqları da... Bəli, bəli, beynəlxalq əməkdaşlıqları. Onlar bizə sual verdilər ki, bəs Səs TV hansı formatda fəaliyyət göstərir, hansı video, elə bildirlər, bəlkə video xəbərlər yalnız verdik də, çəkib video xəbər vermək. Dedim ki, bir açın baxın, açdılar, baxdılar. Məsələn, 24 saat internet üzərindən efir, yəni kimin, televiziyası kimin, 24 saat yayımlanmaq asan məsələ deyil. Özü də sırf o Səs qəzetinin bazasında yaranmış və onun maddi bazasında və intellektual bazasında yaranmış bir televiziya kimi 24 saat bunun efirini doldurmaq lazımdır. Siz özünüz gözəl bilirsiniz, televiziyasısınız. Yəni, 24 saat bunu veririk və eyni zamanda canlı yayımlarımız olur. Demək istəyirəm, yəni, bax, bunların hər biri bizə imkan verir ki, biz insanlarla daha da yaxınlaşaq. İnsanların fikrini, cəmiyyətdə baş verən prosesləri daha yaxından izləyək və çatışmazlıqları çatdıra bilək. Qarşıdakı hədəflər nələrdir, belə götürsək? Yəni, 30 il artıq, deyək ki, tarixindən danışdıq, gəldiyimiz nöqtədən artıq bəllidir. Və qarşıda müəyyən bir hədəflər qoyulub ki, əlbəttə, həm istiqamətlə gedirsiniz. Hədəfsiz ümumiyyətlə bilirsiniz. Heç bir qurum və yaxud da heç bir insan hətta yoxdur. Hər il bir hesabat elədi. Biz 30 illik hesabat veririk. 30 illik hesabata bayaqları elə-belə ötərci nəzər saldıq. Artıq neçə dəqiqəmiz getdi. Amma bilərsiniz ki, biz dəyirmi masalarımız olub, bugün də var. Yenə də daha modernini biz fikirləşmişik, düşünmüşük. Açıq deyək ki, bugün hətta pandemiya dövründə belə biz efir vasitəsilə müzakirələrə keçməyə başlayacaq. Və mən internet televiziyasında bir neçə dil ilə artıq fəaliyyətə başlamaq istəyirəm. Ona görə ki, baxıram ki, bizim izləyicilər bəzən agentlikdə, qəzetdə gedən deməli yazıları bilirsiniz, qəzetində onlayn versiyası var. Həm PDF variantı var, həm onlayn versiyası var. Yəni, nə mümkünsə bugün Azərbaycan cəmiyyətində, bəlkə dünyanın yeniliklərini biz bugün qəzetlərə gətirmişik. Yəni, yenilik deyərkən, mən istəyirsiniz, bir balaca yeniliyimizdən bağlı da deyim. Bu, artıq dünyada belə bir analog olan, mən nümunə görməmişəm, bir dənə İtaliyada olubdur. Amma mən Səs qəzetində bunu biz tətbiq elədik. QR kodlarla
qəzet üzərindən video xəbərlərin verilməsi. Siz hesab edin ki, bir qəzeti alır bir nəfər və qəzetdə informasiyanı oxuyur və qəzetin üzərində QR kodlar qoyuruq. Telefonunu yaxınlaşdırır həmin QR kodunu. Siz üzərinə indi bilirsiniz ki, bütün telefonlarda QR kodları var. Yaxınlaşdıran kimin artıq onun videosu çıxır. Sənin gözün zəifdirsə, deyək ki, eynən evdə qalıbsa və yaxud da ki, bu imkan yoxdursa, sən bu məqamda götürəsən onu açıb rahat oxuyasan. Məsələn, QR kodu yaxınlaşdıran kimin həmin deyək ki, məlumat və yaxud da müsahibə və yaxud da tədbir QR kod vasitəsilə artıq sənə video xəbər kimin çatdırılır. Demək istəyirəm, yəni bu qəzetlərdə bir yenilikdir. Məsələn, indi reketçiliyi ilə bağlı problemlər var. Bilirsiniz, bütün dövrlərdə olub. Ümumiyyətlə, qəzetlərdə, qəzet jurnalistlərin reketizm, jurnalistikada reketizm belə deyək, bütün dövrlərdə olub. Bunun qarşısını almaq yolları var. İndi bunları başqa bir mövzunun müzakirəsidir. Bunu eləmək olar. Amma biz indi nə edirik? Biz, məsələn, bu ildən, bəlkə bu sir olaraq, elə bu televiziyadan ilk olaraq deyirəm, onlar da qoy tətbiq eləsinlər. Bu, yaxşı bir nümunədir. Biz onsuz da nümunələr eləyirik. Bilirsiniz, Azərbaycanda ilk dəfə internet, 24 saat internet televiziyasını biz gətirmişik. Multimedia diskini, məsələn, Ulu Öndərin fəaliyyəti ilə bağlı, Cənab Prezidentin fəaliyyəti ilə bağlı, onların ad günlərində və yaxud da ki, bir il dönümlərində və yaxud da, məsələn, prezident seçkilərində, sonra Mehriban xanımın fəaliyyəti ilə bağlı multimedia diskləri hazırlamışdı hələ o dövrdə, 2008-ci ildə. Məsələn, hamı üçün qəribə idi ki, disklər hazırlayırdı. Hələ o dövrdə bu anlayış biraz geç çatırdı da. İndi baxmayın, indi bu o qədər inkişaf edib ki, indi heç multimedia diskinə ehtiyac yoxdur. Ona görə ki, bir dəqiqənin içində siz elə bir dənə, bir yarım saada film hazırlayarsınız ki, multimedia diskindən də güclü olar. Demək istəyirəm, yəni bugünkü yanaşma başqadır, amma biz 2006-da, 2007-də yəni dövrün zamanın tələblərinə görə yenilik idi. O dövr üçün aktual idi. O dövr üçün yenilik idi. Məsələn, o dövr üçün heç kim eləmədiyini biz elədik. O dövr üçün məsələn internet üzərindən 24 saat efir verə bilməyən heç kim verə bilməzdi. Biz bunun nümunəsini qurduq. İndi də deyirəm ki, biz qəzetin QR kodlar vasitəsilə qəzetdən video xəbərlərin alınmasını biz nümunəsini bu yaxınlarda eləmişik, onu da deyim sizə, heç bir ay deyil. Yəni bu yenilik həm dövlət orqanları tərəfindən, yəni bununla məşğul olan dövlət qurumları tərəfindən çox yaxşı qarşılandı. Eyni zamanda cəmiyyət tərəfindən çox yaxşı qarşılandı. Və bu gün artıq vəsiqələrə mən QR kodlar qoyacaq. Yəni artıq razılaşmışıq, mən onu hazırlayırlar. QR kodlar vasitəsilə vəsiqələr veriləcək. Deyək ki, jurnalist vəsiqələr veriləcək. Və bu jurnalist vəsiqələrinin üzərində QR koda girən kimin ora daxil oldun, orada deməli həm məlumat veriləcək qəzet haqqında, həm siyahı veriləcək, yəni təsdiq olmuş siyahı ki, bu adamın adı burada var və deyək ki, sırf qurum haqqında məlumatlar oraya yerləşdiriləcək. QR koda vuran kimin, yəni bilinəcək ki, bu saxta deyil. Bu QR kodu yalnız biz verə biləcəyik. Yəni, başqa adam onu hazırlaya bilməyəcək. Yəni, hər qurum özünə eləyə bilər bunu. Demək istəyirəm, yəni bu reket jurnalistin saxta vəsiqə düzətməsinin qarşısını alacaq. Amma ikinci tərəfdən reket jurnalistin tam, belə deyək, jurnalistikanı tam təmizləmək üçün, reket jurnalistindən canını qutarmaq üçün gərək marifləndirmək güclü getməlidir. İnsanlar, məmurlar, deyək ki, öz işini yaxşı yerinə yetirməlidirlər ki, qorxmasın jurnalistdən. O dövrlərdə, elə o Komünist Partiyası dövründə bir jurnalist gedən kimin hamı ələyəyə düşürdü. Hesab edin ki, bir qəzetdir. Reskoda 200 qəzet çıxırdı. Hamısı da partiyanın qəzetləri. Sözsüz ki, vahid partiya sistemi idi o vaxtı. Bilirsiniz, tək partiyalı sistemi idi. Məsələn, jurnalist gedən də hamı əsirdi. Deyirlər, jurnalist gəldi. Evimiz yıxıldı. Niyə? Deyək ki, hamı o qədər o problemi var idi, çatışmazlığı var idi, hamının o qədər əyri işləri var idi ki, onlar qorxurdular. Amma müasir dövrdə heç nəyi, əyri işi görmək mümkün deyil. Ona görə ki, hər kəsin əlində bir mobil telefon var, hər kəs izləyicidir, hər kəs çəkəndir, hər kəs informatordur, hər kəs vətəndaş jurnalistidir, yəni vətəndaş jurnalistikası var da, bu qəbul olmuş, termindir qəbul olmuş.
yani jurnalistikada qəbul olmuş normalar var. Yəni vətəndaş jurnalistindən əgər bu gün biz istifadə edə biliriksə, perspektivlərdən deyirsiniz. Biz artıq internet televiziyamızı, agentliyimizi daha geniş auditoriyasını artırmaq üçün istimailəşdiririk. Yəni artıq mən bu istiqamət üzrə iş aparıram ki, hər kəs bizim informator olsun. Hər informasiyanın deyək ki, hər hansı bir maraqlandırıcı təkliflər olacaq, qiymət olacaq. Yəni bilirsiniz, taksi sürücüləridir. Sonra müəyyən adamlar var ki, daima insanlarla, cəmiyyətlə işləyir. Yəni o istər-istəməz o işin içindədir. Yəni onun işi ondan ibarətdir. Ona görə onlara bütün hamıya çatdırıb xahiş eləyəcək, onun üstündə bir balaca əziyyət çəkəcək. Mən bilirəm ki, o əziyyətli işdir. Ona görə bir-bir hər yerdə bizim informatorumuzun olması üçün biz bir balaca çalışmalıyıq və onlara konkret şərtlərimizi qoymalıyıq və müqavilələr, qanuni müqavilələr bağlayacaq. Yəni heç ki öz informasiyasının müqabilində belə deyək, pulsuz qalmayacaq. Yəni informasiya satacaq bizə. Həm də əlavə bir işlə məşğul olur. Əlavə işdir əlbəttə. Yəni informasiyanı bizə satır belə götürəndə. O xam informasiyanı bizə satır. Biz isə onu artıq dəqiqləşdirib, peşəkar yanaşma, onu emal eləyib, istehsal eləyib təqdim eləyəcəyik. Deməsin, yəni bax bu bizim bu planlarımız var, amma gəlin mən bütün planları sizə deməyim. Ona görə ki, bütün planları dediksən bu yenilikdir. Bunu kimsə götürüb bizdən qabaq tətbiq eləyəcək. Biz artıq daldan atılmış daş kimi yenidən düşəcəyik orada. Ona görə də gec-tez biz öz o istəklərimizə nail olacaq və mən əminəm ki, bizim səs media qrupu böyük bir məktəb yaradıb. Bayaqları elə sözümün əvvəlində, yəni müsahibənin əvvəlində başdan dedim ki, sözün əsl mənasında illər, 30 illik bir səs məktəbi yaradıb. Və bu məktəb davam eləyəcək. Burada Bəhruz Quliyev olsa da davam eləyəcək, Bəhruz Quliyev olmasa da davam eləyəcək. Əsas odur ki, bunun bünövrəsi düzgün qoyulub, bunun bünövrəsi dövlətçiliyə xidmət üçün qoyulub, bunun bünövrəsi sağlam ideologiyanın tərənnümçüsü kimi qoyulub, müstəqil Azərbaycanın dövlətinin xidmətçisi kimi qoyulub və mən belə düşünürəm ki, bu 100 illər belə yaşayacaq. Başqan, mən son olaraq bir məsələyə toxunmaq istəyirəm və biz səs qeydiyyatından danışanda əvvəlcə də qeyd etdik, yəni tarixi rolundan söhbət açırıq və bizim 44 günlük vətən müharibəsi dövründə mən ümumiyyətlə səs qeydiyyatının, səs media qrupunun fəaliyyətinə toxunmağınızı istəyirəm. Yəni hər birimizin, hər bir jurnalistin, hər bir media orqanının da informasiya cəbhəsində, informasiya müstəvisində apardığı mübarizənin bir növ təqdimatı mı deyim, öz hesabatı da yəni 44 gün ərzində biz bunu gördük. Yəni səs qeydiyyatını sizin nəzərinizdə 44 günlük vətən müharibəsində özünü necə göstərdi? Çox gözəl sualdır və bizim hər kəsin marağında olan və hər kəsin diqqətlə izləyəcəyi bir sualdır. Bu səs qeydiyyatına aid eləmirəm. Mən ümumiyyətlə Azərbaycan mətbuatına aid eləmək istəyirəm. Ona görə ki, Azərbaycan mətbuatı vahid cəbhədə vuruşdu. Və səs qeydiyyatı da mətbuat cəmiyyətinin bir parçası olduğu kimi bu cəmiyyətin içində idi, vahid cəbhədə vuruşdu. Çox sevindirici haldır ki, mövqeyindən, yazmasından, iqtidar yönlü, müxalifət yönlü, müstəqilliyindən asılı olmayaraq, yəni hansı deyək ki, siyasətə qulluq edir, hansı ideologiyanı tərənnüm edir, buna baxmayaraq, bütün Azərbaycan mətbuatı vahid cəbhədə vuruşdu, dövlətin yanında oldu, ordunun yanında oldu, Müzəffər Alibaş komandanın yanında oldu. Bax, ona görə də Azərbaycan yumruq kimi birləşdi, o cənab prezident həmişə gedir, dəmir yumruq. Bax, dəmir yumruq xalqla liderin birləşməsidir. Eyni zamanda xalq cəmiyyətlərdən ibarətdir. Yəni, cəmiyyətlər, müxtəlif cəmiyyətlər, bütün institutlar, bütün vətəndaş cəmiyyəti institutları, əgər birləşdisə, bir nöqtəyə vurdusa, dəmir yumruq kimi birləşib və hər kəsdə o dövr üçün sərkərdənin yanında, Ali Baş komandanın yanında, onun ətrafında cəmləşdirsə, bizim qələbəmizi ortaya qoyan, qələbəmizi şərtləndirən, qələbəmizin o bazasında duran reallıq budur. Ona görə biz 44 gün ərzində erməni dövlətinin qurduğu səngərləri, onların o yaratdığı mifi, 30 il yaratdığı mifi dağıtdıq. Yəni 44 gün, 30 il, fikir verin. 30 ilə onların o
2 qat, 3 qat səngərlərini 44 gün içində Azərbaycan əskəri, Azərbaycan cəmiyyəti və Azərbaycan xalqı dağıtdı. Necə ki, ordumuz səngərdə, bizim deyək ki, müharibədə torpağımızı işğaldan azad edirdi. Eyni zamanda informasiya cəmiyyətinə də bunlar, yəni erməni tərəf hücum edirdilər və biz bu sahədə də müharibə apardı. Bəzən nəzərə alsaq ki, erməni informasiya maşını, o təbliğatı illərlə, bəli, nəzərə tuturuq, yəni ərazimizdə qurduğu səngərlər, amma onun tarixi bəlkə də 100 illərlə hesablanır. Açıq deyək ki, onların bütün dövrlərdə o diaspora fəaliyyəti, onların o deyək ki, terrorist o sifətli siması eyni zamanda onların terrorist mətbuatını da formalaşdırmışdı bu son illərə qədər. Amma son illərdə Azərbaycan mətbuatı onları üstələrdi. Azərbaycan mətbuatının beynəlxalq cəmiyyətə verdiyi real informasiya, obyektiv informasiya onları məhv elədi. Bax, siz fikir verin ki, onlar sosial şəbəkələrdə də hücuma keçmişlər həmin 44 gün müddət ərzində. Eyni zamanda xarici mətbuata çıxış, onlar da onsuz da siz dediniz, onlar da uzun illərdir ki, onların o qurduğu bir lobbiçilik fəaliyyəti, eyni zamanda onun lobbiçiliyin bazasında bir mətbuat lobbiçiliyi də var idi və bu vasitə ilə onlar deyək ki, yalan informasiyalarını, yalan məlumatlarını, Azərbaycan haqqında olan dezinformasiyaları dünyaya çatdırmağa çalışdılar və biz isə onların o çatdırdığı yalan informasiyaları, mifləri məhv elədik. Necə ki, ordumuz onların ermənilərin ordusunu məhv elədi. Eyni zamanda deyək ki, sosial şəbəkələrdə istifadəçilər onların o istifadəçilərini məhv elədi. Mətbuat onların mətbuatını məhv elədi. Diasporamız onların diasporasını məhv elədi. Demək isə yəni onlar məğlub, bugün məğlub dövlətdir, məğlub xalqdır və 30 il buna hazırlaşmışdı. Hətta müxtəlif yerlərdə, müxtəlif məqamlarda bilirsiniz ki, bizə məğlub xalq kimi baxırdılar, yuxarıdan aşağı baxırdılar və biz də bunu, deyim ki, heç kim qüruruna sığışdıra bilmirdi. Mən dəfələrlə, məsələn, xarici dövlətlərdə, müxtəlif təşkilatlarda, belə deyək, biz tədbirlərdə olmuşuq. Tədbirlərdə ermənilərlə üz-üzə gələndə, erməni nümayəndəyyətlə üz-üzə gələndə çox özümü pis hiss edirdim. Mən əminəm ki, bütün Azərbaycan vətəndaşları da bu hissi keçirirdi. Niyə? Torpaqlarımız məğlub aldılar, yəni 30 il bundan qabaq. Məğlub xalqıq, məğlub dövlətik, nə deyirik deyək. Amma 30 il biz məğlub kimi yaşadıq. Düzdür, inkişaf getdi. Bax, bu 30 il, bu 44 günlük müharibəni qalib gəlmək üçün biz əziyyət çəkdik. 30 il bu əziyyəti çəkdik, diplomatik sahədə də, hərbi sahədə də, deyək ki, mətbuat sahəsində də, siyasi sahədə də, iqtisadi sahədə də bunu hazırlaşıb, necə ki, onlar hazırlaşıblar hələ yeni hücumlar eləsinlər, onların planlarında tam başqa bir şeylər var idi. Amma biz hazırlaşıb 44 günə bunların o 30 illik, o, deyək ki, bütün mifini dağıtdıq, bazasını dağıtdıq. Demək istəyirəm, yəni, biz tədbirlərdə bundan qarşılaşanda özümüzü çox diskomfort hiss eləyirdik. Amma bugün biz sevinirik. Bugün biz sevinirik ki, biz qələbə qazanmış, zəfər qazanmış bir xalqıq və öz torpaqlarımız özümüzdədir. Düzdür, hələ ata-baba yurdumuz, cənab prezident çıxışlarından birində qeyd elədi ki, hələ biz, bizim İrəvanımız da var, bizim Zəngəzurumuz var, bizim və s. Yəni, bizim hələ tarixi torpaqlarımız tam özümüzdə olmasa da, amma heç olmasa, bu müstəqillik dönəmi illərində, yəni 90-cı illərdə əldən getmiş torpaqlarımızı qaytara bildik, Dağlıq Qarabağımızı qaytara bildik. Yəni, əsas odur ki, biz o ikinci vətən müharibəsində qalib gəldik, qələbəmizi təmin elədik və cənab prezident necə ki, həmişə çıxışlarında qeyd edirdi ki, vaxt olacaq ki, Şuşada bayrağı qaldırıb, gətirib, biz zəfər paradımızda həmin bayrağı qaldıracaq, bəli, elə də oldu. Yəni, bu bir, deyək ki, mənəvi tərəfi olsa da, yəni biz fikirləşirik ki, bayraq zəfər paradında qaldırıldı, özü də Şuşada qaldırılan bayraq. Bax, bunun nə qədər mənəvi, psixoloji
insanın beyninə təsiri var yaxşı mənada. Baxın görün insanlar bayrağa baxanda adam qürurlanır. Fikir verin ki, əgər bir insan öz vətəni uğrunda gülə-gülə, sevinə-sevinə şəhid olmağı bacarırsa, görün bundan böyük haqqı var mı? Və yaxud da ki, bu özünü deyək ki, erməninin ordusunun üzərinə ata bilirsə, qorxmadan, çəkinmədən Şuşa bilirsiniz ki, yəni bu artıq başqa bir mövzuya keçdi, amma istər-istəməz bu elə qələbəmizi, zəfərimizi haqqında danışanda bunu danışmaq lazımdır. Şuşa necə alındı? Şuşa bilirsiniz ki, tapança ilə, bıçaqla, yəni bu o deməkdir ki, əlbəyax döyüşlə alındı. Şuşa qalası ermənilər tərəfindən o qədər bağlanmışdı ki, o qalaya girmək mümkün deyildi, amma bizim xüsusi təyinatlarımız, bizim əskərlərimiz, bizim hərbiçilərimiz ora girdilər, daxil oldular və aldılar. Demək istəyirəm, yəni, bax, bu bir nümunədir. Necə ki, Şuşa qalasına, hətta qalaya biz onlar necə istehkamlar qurmuşdular, daxil olub oranı götürə bildiksə bir neçə gün müddətində, bax, biz onların bütün istehkamlarını o formada dağıtdıq. Həm mətbuat sahəsində, həm diplomatik sahədə, həm hərbi sahədə və qələbə qazandıq. Ona görə də Azərbaycan dövlətinin 44 günlük zəfərində qəzetlərin, mətbuatın, o cümlədən səs media qrupunun öz dəst xəddi var. Analitik yazıları ilə, konkret gəlim, iki cümlə ilə bitirək. Analitik yazıları ilə vətənpərvərlik mövzusunda müzakirələrin keçirilməsi, yazıların verilməsi, hətta bu ərəfədə bu Yeni Uzan Partiyasının bir-bir qazilərin evlərinə gedirdilər, üzvləri bilirsiniz, partiyanın üzvləri, gəncləri aktivliklə göstərirdilər. Bu məsələləri işıqlandırmaq məhz bizim də missiyamız idi, məsələn, bunun yerinə yetirdiyi, özümüzə vacib bildik. Demək istəyirəm, yəni bir tərəfdən maarifləndirmə, bir tərəfdən analitik yazıların, vətənpərvər ruhda analitik yazıların verilməsi, bir tərəfdən dünya ictimaiyyətinə, Azərbaycan reallığının çatdırılması müxtəlif dillərdə, bu bizim missiyamız idi, bu mətbuatın missiyası idi və biz bunu bacardıq və vahid cəbhədə vuruşmağı bacardıq və mən belə hesab edirəm ki, bu necə ki, Azərbaycan tarixinə 44 günlük qələbə yazıldı, qələbə tarixi, qələbə günü yazıldı. Eyni zamanda Azərbaycan mətbuat tarixinə də bu 44 günlük qələbə zəfər tarixi kimi yazıldı və bu zəfər tarixində səs media qrupunda öz dəst xəddi, öz rolu vardı. Bəzmən, mən sizə təşəkkür edirəm və 30 illik yubiley münasibətli bir daha təbrik edirəm. Yeni-yeni uğurlar arzulayıram, hədəfləriniz var, hədəflərinizə çatmağınızı arzulayıram və hər zaman olduğu kimi Səs qəzeti Azərbaycan tarixinin bir səhifəsidir və bu səhifədə daim qalmağınızı arzu edirəm. Sağ olun. Çox sağ olun, minnətdaram, təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bizim verilişimiz başa çatır. Mən xatırladım ki, bugün biz Səs qəzetindən danışdıq. Səs qəzetinin 30 illik yubileyi idi və bizimlə həm söhbətimiz Səs media qrupunun rəhbəri Bəhruz Quliyev idi. Sağ olun, salamat qalın.